Məşhurların son günlər yaşadığı qalmaqallar kimlərə reyting qazandırır? Onlardan yazıb çoxlu sayda baxış və şərh toplayan jurnalistlərə, yoxsa elə müğənnilərin özünə? Bugün Gül kimi şouda bu mövzunu müzakirə edəcəyik. Birazdan. Həyat yoldaşı Arzu Qarabağlıya sənətdə necə dəstək olur? Bugün sirlər üzə çıxacaq. Birazdan. Seymur Məmmədov repertuarında hansı mahnını oxumaqdan imtina etdi? Onu bu addım atmağa nə məcbur etdi? Birazdan. Pünhan Piriyev mərhum əməkdar artist Cavanşir Məmmədovla olan dostluğundan danışacaq. İmperator Pünhana musiqi ilə bağlı hansı tövsiyələri verdi? Canlı efirdə etiraflar olacaq. Xoş gördük. Çox sağ olun, var olun. Bir daha xoş gördük səni. Təşəkkür edirəm dəvətiniz üçün. Burada əyləşən qonaqları, tamaşaçıları salamlayıram və gözəl ansambl heyəti və bizi izləyən tamaşaçıları, ekran önündə əyləşən tamaşaçılarımızı salamlayıram. Hər vaxtınız xeyir olsun deyirəm. Xeyir işə gələsən inşallah. Gəl əyləş. Mövsümün sonu da olsa, istəyirsən burada əyləş. Erin ansamını salamlayıram, Röşən, Gündüz müəllim, Zahar, Faris. Xoş gördük sizi. Bugün canlılar olacaq. Bugün mən istirahat edirəm, siz işləyəcəksiniz inşallah.
Və Tünhan bugün canlı ifaları ilə bizim verilişə təşrif buyurub. Bunların hamısı keçməmişdən öncə, sənin sənətinə keçməmişdən öncə hamı səni soruşur. Fikir vermişəm, fərqi yoxdur. Hansı cami olsun, kimin prodüser olsun, hamıya zəng gəliblər, səni toya istəyirlər. Yaman belə isti piraşki kimi satmır. Yox, valla belə deyək də, hər şey göz qabağındadır da. İndi neçə illərdir oxuyuram, əziyyət çəkmişəm, xanəndəliyi bitirmişəm. İndi də toylarda istəyirlər ki, mən görsünlər, mən də toyu coşdururam da, yəni belə, nətər deyim, cuşa gətirirəm. Qonaqlar hər biri istəyir ki, mən oxuyanda oynasınlar. Fərqli neynirsən? Fərqli odur ki, mən canlı nəğmələr oxuyuram da. Canlı, hamı, bax, qəbələ bir şey deyim də. Təhsil alan, əksəriyyəti təhsil alır. O əksəriyyətin bir yarı faizi yaxşı oxuyandır. Elədir. O yarısının yarısı da toyda canlı qoyandır. Amma yenə də hamı sənə üstünə çıxır. Yox, o bilirsiniz necədir. Görürlər ki, bu mahnını, məsəl üçün, toydur qardaşım belə götürək də. Onu Məhərrəm Astaraldan almışam, salamlayıram. Onu mən oxumuşam da, yəni o mənim mahnımdır. O mahnını başqası da oxuyur. Başqa müğənnilərimiz də oxuyur. Onu mən necə oxumuşam, nə tər oxumuşamsa, o məndə sevilib. Onu ikinci bir adam oxuyanda, o da sevilib. Yəni, sənin qeyri-adiliyin, özündə nəyə görürsən? Qeyri-adisən, yəni digərlərindən mən bununla fərqlənirəm. Bir mahnını ki, oxuyanda ona ürək qoysan, yanıqlılıq var da. Səssə yanıqlılıq olmadısa, o sazda ki, o sarı simə toxunur. Onu bilə-bilə eləyirsən, yoxsa üçündən gəlir? Yox, o mənim içimdən gəlir. Bu toyda ki, görürlər ki, mən oxuyan, mənim 27. Hə, cavansan hələ. O ki, toyda oxuyanda görürəm ki, qonaqlar sevə-sevə rəqs eləyir. Görürəm ki, onlar istəyir ki, mən oxuyanda dursunlar. Mən baxıram da əl çalırlar, nə bilim, gətirib şabaş verirlər. Hə, cimmə belə. İstər istəməz o təb gəlir də, o bir mahnıya gərək ürək qoyasan ki, o mahnı sevilə sənin səsini. Hə, pulu görəndə biraz təb artır, hə? Yox, elə bir toy var ki, ora pul... Pulsuz gedirsən, pay. Gedirsən mi indi pulsuz? Dost tanış da, indi çağırır, gedirsən orada oxuyursan. İstərsiniz, ya elə məclis olur ki, gedirsən orada pul olmur. Amma gəl ki, ondan da yaxşı olur. O şey abuhavadan asılı. Və o oturduğun, nətər deyərlər, o aura deyiləm. Musiqiçilərdən, ümumi zaldan, gələn qonaqlardan hamısından. Məndə belə bir şey var ki, mənə təb gələndə, aura yaxşıdsa, o yerin aurası mənə xoşdursa, mən orada istər-istəməz toyda maraqlı keçir, veriliş də yaxşı gedir, istər-istəməz, məsələn, səsim yorğun olsa da, səsim də istər-istəməz işləyir. Bu arada qiymət münasibdir, yoxsa qaldırmısan indi, kəllə çarxdadır? Yox, elə mən stabil də, indi insanları gərək nəzərə alasan, mən də demirəm, 10 minə gedirəm, 15 minə gedirəm. Biraz ondan aşağı gedirəm. Ondan aşağı? Bəs yarım saatlıqlar da vardı? Yarım saatlıqlar o vaxtı var idi. Çünki indi toya istəyirlər. Ümumi. Ümumi toya istəyirlər. Ona görə yarım saatlıq çox vaxt alınmır. Bu arada mən niyə bu sualları verirəm? Canım qutarsın. Çünki hər yerdə... Sizə deyirlər ki, bunu deyirlər. Tünhandan soruşur. Bax, adətən prodüserlara yığırlar. Sərxana yığırlar, Kənan Bayramova yığırlar, bir çoxlarına yığırlar mənim yanımda və ham vəlvəliyə düşür ki, bu Pünhanın qiyməti nədir və Pünhanla kim işləyir? Ona görə elə efirdə hal-hazırda bunların hamısını soruşuram ki, bilənlər bilsinlər. Yaxşı eləyirsiniz, yəni bilməyənlər qov bilsin. O, yaxşı fikirdir. Yəni, indi müğənnilər var, məsəl üçün, gənc oxuyanlar gəlir də, mən 27 yaşım var, məndən də yaş az ola bilər, məndən yaş çox ola bilər. Məsəl üçün, indi istəyirlər ki, nəsə eləsinlər. Bilsiniz, o birdən-birə adam sevilmir də. Yəni, mən 2019-cu il, 2018-ci ildən yavaş-yavaş tanınmağa başladım. Bu tanındın, bayındı, hamı tanıyır səni, dəvət edirlər. Biraz bu... Məndə elə şey yoxdur. Əvvəldən beləsə? Yox, ömür boyu nətər, kətdə nətər olmuşam, burada deyiləm. Harası? Hacıqabur rayonunun Meynuman kəndində böyümüşəm. Hacıqabur, burada mıdır? Hacıqabur, Əlbayramlı, köhnə Əlbayramlı. Buradan burasın ki? Hədə, yəni, mən kətdə nətər böyümüşəm, burada da elə. İndi deyirlər ki, görürəm, sosial şəbəkədə yazırlar ki,
bunu niyə belə danışır, niyə belə... İndi baxma da, mən kətdə böyümüşəm. Mən ora abu havasında böyümüşəm, şəhər abu havasında böyüməmişəm. Nədə bundan belə bir Allah nə qədər ömür veribsə, nə qədər bu sənət deyəmsə, elə yenə də bu belə danışacaq. İstəyir milyon çoğun, istəyir mən, nə bilmə, samaliyyotum da olsa, mən elə yenə belə olacaq. Yəni, mən dəyişməyəcəm danışıq tərzim. Adətən bu kənd şəhər söhbətlərini eləyirlər. Yəni, çox vaxtı düzgün anlaşılmır. Deyirlər, nə olub kəndçiyə və nə olub rayonluya və şəhər. Kənddən gəlir də, elə şəhərə o, nədir, o yağı, pendiri, sütü. Sadəcə olaraq, hər yerin özünə məxsus bir qeymi, danışığı, mədəniyyəti. Məsəl üçün, sən əgər hansısa bir dağlardasansa, qışqıra-qışqıra danışırsan ki, sən orada eşitsinlər falan. Amma şəhərə gəlirsən, artıq burada qışqırmağa biraz yığışdırmalısın. Yəni, hər yerin öz, elə bil ki, bu havası var və ona uyğunlaşmalısın. Urbanizasiya deyirlər bunlar, şəhərləşmə. Sizin dediyinizdən mən razıyam. Çünki, belə deyək də, biri var, şəhərdə böyüyəsən, şəhər abu havasına öyrəşəsən, gözü açasan ki, şəhərdə böyümsən. Mən gözümü açmışam, kətdə böyümüşəm, qoyum da aparıb otarmışam, inəkləri də aparıb otarmışam. Qayıdacaqsan mı ora? Hara? Kəndə. Gedəndə... Yox, qayıdacaqsan mı? Kəndə. Qocalanda hamı gedir də. Hamı gedir, bilməyəm. Qocalanda bəziləri Avropaya gedir, bəziləri Amerikaya. El Arizona qocaldı getdi, New York'da oturub. Yox, oturardı da Novxanıda. Kəndə gedirəm. Gedəndə də yenə o işləri görürəm. Amma bu, indi buradakı mən o işimi, o... Hara gedirsən, hara gedirsən, gedib yenə də orada həmin işimi görəsən. Elədir ki, biraz da bəxtin gətirib ki, bir saatlik yolun var, gedib gəlirsən rahat. Yox, burada Bakıda olunam da. Yox, deyirəm, getsin, yəni Hacı Qabula getsin, bir saatlik yoldur. 40 dəqiqədə gedirəm, bir də nə var ki? Hə, Qarabağlı bir xanımı dəvət etmək istəyirəm bura. Bir Arzudur, gəlir. Arzu Qarabağlı! Ay, xoş gəlmişsən. Gəlsin mahnısı Arzu xanım. Xoş gəlmişsən, ay Arzu. Xoş gördük. Nə olur təngir əfəssin? Yox, qətiyyən, hər şey yaxşıdır, hər şey aladır. Xoş gördük, salamlayıram. Şəhərdə xoş da yoxdur, deyim ki, dəsə bir qaça-qaça düşürsən. Hə, nə yaxşıdır, salamatçılıq gördük. Fikir vermişsiniz, hə? Allah haqqı. Hə. Tamaşaçılarımızı da salamlayıram. Deyirəm, çoxdan da gəlib. Birinci dəvət ki, İfrət. Vaxtında gəlir. Vaxtından tez gəlmiş. Vaxtından da bir saat tez gəlmiş. Yəni, şəhərdə nəsə baş verib bilmirəm, amma maşallah olsun, yollar bomba. Çox yaxşıdır, həqiqətən. Tamaşaçılarımızı da salamlayıram efir vasitəsilə. Axşamınız xeyir olsun. Bizim burada dəyərli, gözəl musiqiçilərimiz var. Salamlayıram, qonaqları salamlayıram. Mənim sənət dostum Fünhanı salamlayıram və çox şad oldum bugün. Sizinlə görüşdüm. Hər şey gözəldir, hər şey əladır. Yaxşı deyək ki, yaxşı olsun. Tamamlayaq mı? Üçüncü oturacağımız boş qalıb. Məncə boş qalmağı yaxşı deyil, qoy dolu olsun. Onda dəvət eləyək. Seymur Məmmədov dəvət etmək istəyir alqışlarınızla. Xoş gördük. Əyləşin zəhmət olmasa. Seymurun mikrofonu... Hə, bana görürsün, mikrofon davası artıq başlayıb. 2-2 mikrofon götür. Salamlayıram. Xoş gördü hər birinizi. Deyirəm ki, son vaxtlar fikir verirəm. Bilmirəm, bunu bilərəkdən edirsiniz. Bilmirəm, sizdən istifadə edirlər. Bizi qaralamsan, neyim? Neyim? Gəl belə deyək də. Sən Allah, sən nə deyək? Mənə kimi qaralayan qaralayıb. Mən ağartmaq istəyirəm hələ. Ağartdı, ağart görən nədir? Ağartmaq istəyirəm. Deyirəm, bu sizi qaza mı gətirirlər, yoxsa qalmaqalları özünüz savırsınız özünüzü və ya təsadüf? Mən bir sözüm var, mərdum azar gəlir özü çatır. Bir söz var, deyir, qaradan o tərəfə rəh yoxdur, yoxsa ağdan o tərəfə rəh yoxdur? Qara ağarır, ağ qaralır. Qaradan o tərəfə rəh yoxdur. Yəni, hamısını get-gedə dəyişir. Yəni, qaradan sonra yenə ağ gəlir. Bəl. Nə oldu, nəsə deyirdim? Yox, elə. Hə. Məndəm qaranı ağı dəyişir saldım. Yəni, biri qara deyir, biri ağ deyir. Yəni, qalma-qal nətər deyərlər, mənim söz deyirəm, deyirəm, mərdum azarı axtarmaqla döyür, gəlin özü tapın. Gəlin özü tapın. Bax, yaşınız azdır. Seymur, sənə neçə yaşın var? 23, 24 olacaq. Ay, 20, ha, maşallah. Sən lap gəlsən. Və bu yaşda biraz elə bil ki, təzə olursan, amma akulalar deyirlər də, bu şov biznesdə akulalar, sonra aparıcılar var, sonra
jurnalistler var ki, insanı bilirlər haradan girib, nə eləmək lazımdır. Səndə nə tərdi onlardan vəziyyət? Özün material ötürürsən, yoxsa? Yox, əslində, qalma-qaldan mən qaçan adamım var ki, dəqiq mi? Ya bildiyim qədərlə sənin də bir mahnı qalma-qalın olub bu yaxınlarda. Olmuşdu, amma yəni çox getmədim də belə deyim üstünə. Bəs yaxşı, bu qalma-qal tanınmaq üçün yaxşıdırmı yoxsa? Yox, yox. Yaxşı deyil. Yox. Fikir verirsən, son vaxtlar Pünhanı hara dəvət edirlər, kimdənsə çalışırlar ki, onu toxuşur. Onun ürəyindən, onun ürəyin gözəlliyindən istifadə edirlər. Elə bilmə, onun ürəyindən də deyir elə. Yox, onun ürəyin gözəlliyindən istifadə edib, onu danışdırırlar. Pünhan da biraz nətər, Pünhanla biz dostuq, illərdə dostuq da. Yəni, Pünhan belə bir insandı ki, nə gəldi danışır da, da bilmir ki, efirdəyəm, ya... Elə bayaq o çöldəyəm, bildiniz nə deyirəm, yəni danışığın belə adam da, bu adam səmim adam. Yəni, ürəyində nə varsa dilində olur. Ürəyində nə var deyir elə. Yəni, o da qalma-qala çevrilir. Mən bayaq dedim, danışıram efirdə, sosial şəbəkədə götürüb paylaşırlar. Görürəm, yazırlar ki, bu niyə belə danışın. Mən də onu burdan səsləndiyim, yenə də demək istəyirəm ki, yəni mən gözümü açmışam, yenə deyirəm. Kətdə böyümüşəm, mən... Nətər deyərlər, elə orta məktəbdə də belə olmuşam, biraz mən nadiz olmuşam, yetənə yetirdim, yetməyənə daş atırdım. Eləndə eləsən? İndi də eləyəm. Çünki biraz həqiqətən mən ərkən böyüdürlər də, bildiyin evdə mən... Tək uşaqsa, yoxsa? Yox, mən elə bir ki, üç bacımın bir qardaşıyam, ona görə biraz mən ərkən böyüdürlər. Sözüm onda deyil, yəni o mənim ağlımda qalıb, o mənim yaddaşımda qalıb, çünki... İnsan nə qədər tanınsa da, nə qədər sevilsə də, yəni o Allahın əlindədir. Bəndə nə qara, neyniyə onu yıxata bilməz, bəndə neyniyə də qaldıra da bilməz. Ona görə mən heç vaxt özümü, nə danışığımı, nə xasiyyətimi dəyişməyəcəm. Mənə bəyənən bəyənsin, bəyənməyən də ki, Allah canını sağ eləsin, mənə söz atanlar da ki, Qoy nə qədər atsın, nə qədər tanınıram, nə qədər irəldiyəmsə elə danışacaqlar. Yəni, müsbət işləyir bir sözlə. Əslində, fikir verirəm ki, son vaxtlar qalma-qal aləmində bir neçə xanımlar var. Hətta mənə elə gəlir ki, onlar bir-birlərinə danışırlar. Yəni, bugün mən sənə bu sözü deyim, sabah sən mənə bu sözü deyərsən. Çünki hər zaman bir yerdirlər, Arzu, sən daha yaxşı bilərsən bu xanımların bu taktikalarını. Baxıram ki... Jurnalistlər ancaq onlardan yazdırlar. Valla, indi bilmərəm. Deyim də sizə, Türkan, Nəfəs, İndi onlar öz aralarında danışırlar, onu bilirlər, onu bilmirəm sözün açını. Amma o qədər də yaxşı bir taktika deyil. Niyə? Gündəmdə qalırlar da. Yəni, bu bir PR növüdür və bundan da haradasa özlərini digərlərindən seçdirirlər. Yəni, seçdirirlər. Heç nə, onların seçimi, onların yolu. Sən də onlardan bir proyekt qurasan. Mənə lazımdırmı məyər? Lazım deyilmi? Xeyr, mənə lazım deyil. Əslində, mən sənə bir şey deyəcəm. Yəni, olmuş hadisəni deyirəm. Üç gün bundan qabaq yaşanıb. Bəlkə də heç yeri deyil, deməzdim, amma gəldi, düşdü, qoy deyim. 3-4 gün bundan öncə yaşanıb bu hadisə, yəni reallıqdır, yəni qurulma da bir şey deyil. Bir veriliş çəkilişində, çəkilişdə, elə sizin kanalın çəkilişi idi. Yəni orada adını çəkməyəcəm təbii ki, belə deyim də, xalqın sənətkarıdır. Yəni xalq ona artıq sənətkar adını veribdir. Amma artıq mənim üçün o sənətkarlığı qoyduq bir tərəfə. Yəni, mənim üçün onun artıq nə sənəti, nə insanlığı, belə deyim, sıfıra bərabərdir. Bəli. Xanımdır, bəy? Xanımdır. Aha. Xanımdır, mənim qəlbimə o qədər pis dəyib ki. Yəni, bir insanın qəlbinə dəymək olmaz, onun ürəyini sındırmaq olmaz. Doğrudan da, yəni, mən özüm də həmin vaxt şoka düşmüşdüm. Yəni, hətta mənim üzərimə, bilirəm, təcili yardım çağırdılar, evə məni gətirdilər. Yəni, o dərəcədə bir... Spaysə gəlmişdi. Yox, başqa yerdə çəkilişdə idim. Yəni, o dərəcədə bir qalma-qallı bir şey olmuşdu, hədsiz dərəcədə. Yəni, heç o xanıma yaraşmayan bir addım idi, bir hərəkət idi, onu elədi. Yox, demərəm, adını demərəm, amma istəyirəm ki, burdan elə bir veriliş olsun ki, xalqı qoşaq, bütün cəmaat qoşulsun televiziyaya və o deyildi ki, Arzu xanım toy müğənnisidir. Mən bilmək istədim ki,
Yəni o söhbət oradan belə qaynaqlandı ki, Arzu xanım toy müğənnisidir. Və mən bugün istəyirəm cəmaatımıza, xalqımıza burada müraciət edeyim ki, bu toy sözü var ha, toy. Bu toy cəmaatın elədiyi nədir? Yəni bu toy nədir? Cəmaat toyda nə ayırır? Bu xalq toyda nə edir? Balasına toy qurur da. Bir mənalı toy qurur. Yəni mənim də toy müğənnisi, Arzu xanım toy müğənnisidir. Yəni bunu elə bir sənətkar deyib ki, yəni onun nə xanımlığına, nə sənətinə yaraşmayan bir danışıq idi və artıq o mənim gözümdə sıfıra bərabərdir. Yəni mən onu bu gün burdan desəm, doğrudan da xalq ona deyəcək ki, gör biz kimi seçmişik, kimi gətirib hara çıxartmışıq. Amma mən onu burdan demərəm. Çünki doğrudan da mən illərcə ona qəlbimdə sevgi, rəğbət bəsləmişəm. Amma bir anın içində gözü gözümə, üzü üzümə onun mənə deməyi ki, Arzu Qarabağlı toy müğənnisidir. Mən ona demək istəyirəm ki, yaxşı, ay xanım, sən haradaydın, sən haradan çıxmışsan? Mənim 18 yaşım olanda sən mənimlə bərabər palatqalarda toy oxuyurdun. Yəni, bugün də toya gedirsən. Yəni, ayıb deyilmi? Sən özünü nə sandın? Sən özünü Allah mı sandın? Yaradan mı sandın? Tanrı mı sandın? Sən insan insanın gözü gözünə, üzü üzünə deyərmi ki, toy müğənnisidir? Yəni, direk üzümə dedi. Direk üzümə. Reklamımız var. Reklamdan sonra bu söhbəti davam elətdirəcək. Ümumiyyətlə, toy müğənnisi olmaq ayıbdır mı? Mən onu xalqdan soruşacağam. Mən istəyirəm elə cəmaata qoşasız, bütün telefonları açasız və bu xalqa müraciət eləmək istəyirəm ki... Mənim telefonum açıqdır, yazın. Bəli, ki görək doğrudan da mı toy, bu toy xalqın toy nə deməkdir? Reklamlar. Sən də zamanında Mətanət xanımla səhv etmirəmsə, hə? Çalışırdınız yoxsa? Kimlə çalışırdın zamanında, kimlərlə məclislərə gedirdin? Yox, məclislərdə belə oluruq da, bütün müğənnilər.
Bugün isə artıq solo fəaliyyətini davam eləmək edərsən, nə? Yəni, artıq bir tam mən müğənni kimi atılmışam. Yəni, bir-birimizi başa düşürük, yoxsa yox? Hə, başa düşürük. Başa düşürük. İstiqamətin haradır? Toy yoxsa səhnələr? Səhnələr də, toylar da, yəni, hər ikisi. Fərqlənirmi ümumiyyətlə sənin üçün? Toy müğənnisidir, bu restoran müğənnisidir və yaxud da ki, səhnə müğənnisidir? Baxır müğənniyə. Baxır, yox, fərq var da sənin üçün. Mikrofonu götürərsə. Siz düz, üzr istəyirəm, siz düz demirsiniz axı, toy müğənnisi. Yox, bax, bəyək sənə deyilən sözə görə oradan gəlirəm. Yəni, fərqləndirirmi, fərqləndirmir? Sırf var toy müğənnisi. Bu adam, yəni, toylardadır da, bütün günü toylardadır. Onlar, bir dəqiqə, mən açıqlama verim. Bu xalqın xalq artisti də, əməkdar artisti də, ən sevilən sənətkarı da, toya gedir, toydan çörək qazanır. Toy, bu xalqındır da, mən də bu xalqın evladıyam. Toy dediyində, yəni, xalq bizi məhv eləyər, xalq bizi saymaz. Bir sual verim sənə. Mən bir şey deyim, bu xalqın toyundan biz gedirik, pul qazanırıq, maşın alırıq, ev alırıq, balamızı saxlayırıq. Balasının toydur da. Biz elə belə çağırmalılar ki, toya gəlin, elə belə bizdə oturun, gedin. Nəyə çağırırlar bizi? Toyunda oxumağa çağırır da bizi. Balasının ən əziz, ən gözəl, 30 il əziyyət çəkib boya başa çartdığı balasının ən xoş gününə, ən gözəl gününə dəvət edir da bizi. Onda niyə belə komplekslə yanaşırsınız? Əgər bu belə gözəldirsə, məsəl üçün, niyə belə əsəbləşirsiniz ki, o toy müğənnisi? Yox, müğənnilər bölünür, janrlara bölünür. Bugün underground rap deyən adamı sən soy məclisinə yüzdə, mində bir kimi görərsən. Opera oxuyanını mində bir kimi də görə bilərsən. Yəni, ona görə janrlar bölünməkdədir. Və bugün əgər siz dediyiniz kimi, hansısa bizim estradanın əsas ulduzları olsun toylara gedirsə, yenə də onların səhnələri də var. Yəni, ona görə janrların bölünməsi normal bir şeydir. Mən üzr istəyirəm. Arzu xanımın sözünə qüvvət. Toy özü bir böyük məktəbdir. Oradan gərək sən alın açıb üzvaq çıxasın. Yəni, çox müğənnilər var ki, toylara gedirlər. Yəni, istəyir lap, nətər deyim, o birinci kimi tanıdıqlarımız, nə bilim, bir lap baha gedənlər, hamısı toya gedir də. Yəni, bizi də toya dəvət edirlər. Lap bəh gedənlər var, nə bilim, Türkiyədən də gətisirirlər, sənətkarları. Gətizirirlər toylarında da iştirak edirlər, istəyir oxuyan, istəyir musiqçi. Yəni, bu toy özü ona görə deyirəm ki, böyük məktəb gərək oradan keçə biləsən. Mən toya gedəndə, mən o toyda elə məsuliyyət hissi aşıram ki, burada nə qədər millət var, burada nə qədər qonaq var. Mən burada elə oxumalıyam ki, özümü elə... Sübut eləməliyəm. Bəli, ki, qonaqlar məndən razı qalsın və toy yiyəsinə deməlidir ki, gətirdiyi müğənninin Allah ölənlərlə rəhmət eləsin, sağ ol ki, belə bir sənətkarı, belə bir müğənnini bizim toyumuza gətirdim. Yoxsa mən gedəndən sonra arxamca başqa söz desinlər ki, gəldi toy yola verdi, aldığı pulun haramı olsun, yəni bu şeyləri də deyirlər. Amma elə eləmək lazım ki, halallıq olsun. Sənətkarlarımız, ustadlarımız hamısı palatka toylarında da olublar. Mənim yaşım çatmır. Mən köhnə kasetlərə, litlərə baxıram YouTube-da. Ustadlar, xanəndələrimiz, sənətkarlarımız hamısı palatka toyları olub ki, orada qonaqlar özdə oynamırdılar. Oturub qulaq asırmışlar muğama. İndi elə toylar yoxdur də. İndi hamı oynayır. Var amma azdır. İndi biri bir dənə mahnı çıxardı sabahlanları, o kəpənək kimi. Bu günləri mahnı çıxır, üç gündən sonra ölür. Ona görə elə bir mahnı oxuyasan ki, o mahnını müğənnilər də oxusun, hansı başqa müğənnilərə də o mahnını zakas versinlər ki, bu mahnını sifariş eləsinlər ki, filan mahnını oxuyun. Bu arada Arzu, bəzi izbaçılarımız var ki, onlara deyirlər ki, bunlar banket və restoran üçün daha gözəldirlər. Yəni, toyları onlara salanda... Repertuarları düz gəlmir və insanlar oynamırlar. Amma ad günlərində, banketlərdə, hə, onlara da restoran müğənniləri deyilir. Deyim mən sizə. Onları xüsusi yarım saatlıq, mən idarə elədiyim toylarda olur, gəlirlər onlar. Onları xüsusi yarım saatlıq bir repertuarları olur.
O cəmaat onu dəvət edib, o toy sahibi gəlir, yarım saatlik repertuarını oxuyur. Ya həzin musiqi, ya oynaq olsun, oxuyur. Xoş getdi. Yəni onda da onun xətrinə dəyilsinmi ki, ona məsəl üçün banket ifadəsi deyirlər və yaxud ki, necəsə? Mənim xətrimə dəymir. Hə. Mənim o xətrimə dəymir, mənim üçün fəxirdir. Mən əgər bu xalqın, bu cəmaatın içindən çıxmışamsa, bu insanlarım... Mən niyə belə agresiya ilə yanaşırsınız? Mən bilirsiniz, niyə agresivləşmişəm? Çünki o dediyimiz o sənətkar səhv danışır, səhv fikir irəli sürür. O, onun nə sənətinə, nə xanımlığına, nə şəxsiyyətinə yaraşmır. Olmaz demək, olmaz ki, məsələn, yuxarıdan aşağı baxmaq. Axı, sən də oradan gəlmirsən, axı, bugün sən də toya gedirsən. Axı, sən bu işi bilirsən. Bilə-bilə demək olmaz ki, arzu toymuğa... Sən haradan gəlmirsən? Sən də toydan gəlmirsən. Sən də bu cəmaatın içindən çıxıb gəlmirsən. Mən də bugün bu cəmaatın içərisindəyəm. Mən də bugün, mənim də öz sevənlərim var. Mənim də bir əhatəm var. Və sən oxuduğun janrı bugün mən də oxuyuram. Sən oxuduğun repertuarları mən də oxuyuram. Sənin ifanda sevilən nəğmələri bugün mən oxuyuram. Və hətta deyirlər ki, Arzu xanım, sən bunu ondan çox yaxşı oxumsan. Bəli. Axı, demək olmaz. Bilirsiniz kimə demək olar? Ümumiyyətlə demək olmaz. Ümumiyyətlə, bax, üç gündür səhnəyə çıxıb gəlib. Onların hamısı göz götürməzlikdən. Çox sağ ol. Paxıllıqdan. Yəni, olmaz demək. Kiməsə yuxarıdan aşağı baxmaq olmaz. Əsas da ki, üz-üzünə, gözü-gözünə demək olmaz axı. Onlar, əgər bugün Cavid Gül zəng vurursa ki, məsəl üçün, kiməsə, kim olacaq efirdə? Arzu xanım olacaq, Pünhan olacaq. Hə, yox, mən gəlməyim də, mən başqa vaxt gələrəm. Bunu mən bilmədim, Pünhan bilmədim. Mən bilmədim də, bir siz bildiniz, bir o bildi. Bunu bildik. Amma o da gəlir, mən də gəlirəm. O gəlsin mənim üzü-üzümə, gözü-gözümə desin ki, mən bu xanım, bu bəy toy müğənnisidir. Axı, ona yaraşmaz. Sən Allahını unutmusan, sən Allahsan, sən Yaradansan, sən kimsən? Mən bir şey qeydirəmək istəyəm. Sənin səsin batdı heç kimsən. Bu səs olmasa var, müğənni heç kimin için elə lazım deyil. Arzu, mən bir şey qeydirəmək istəyirəm, xüsusən də həmkarlarımdan və bu səhifə işlədən insanlara müraciət eləmək istəyirəm ki, yaşlı adamlar yaşlandıqca müəyyən proseslər gedir də. Bu normaldır, təbiətin qanunudur. Yaşlanıb otursun evdə. Yox, yaşlanıb otursun evdə deyə bir şey də yoxdur, o da düzgün deyil. Yəni, insan illərlə əziyyət çəkir və həmin insanın mahnıları, müəyyən redaktə olunmuş intervilləri elə verilməlidir ki, sabah insanlar o insana başqa cür niyyətlə baxmasınlar. Son vaxtda Cavanşir Məmmədovdan yaman dostlaşmışdınız. Allah rəhmət eləsin. Və Cavanşir Məmmədovdan da bax, bu cür istifadə edir. Mən söz deyim, Cavanşir müəllim həqiqətən də belə deyim ki, onun yaşı çox idi, mənim yaşım qat-qat az idi. Son məsələsində bu illərdə mənim görürdü ki, ona... Böyükdür, yəni böyük sənətkardırsa, yaşda böyüksə, onunla biz nətər... Böyük insandırsa, yaşlı insan böyüksə, hörmətlə yaraşır. Yaşlı insan, böyük sənətkardırsa, böyük nə bilim, nəsə işlə məşğuldur, Allah canı sağ eləsin, hərəni. Yəni, Cavanşir müəllim yaşda böyük idi, neçə illərdə də bu sənətdə idi. Mənim borcumdur ki, bir Cavanşir müəllim yox, məndən qat-qası yaşda böyük istəyir, xanım istəyir, bəy olsun. Yəni, mənim borcumdur ki, onunla... Mehriban, onun yolunu tutum, onunla xoş danışım. Haradasa nazını çəkin. Ümumiyyətlə, bir sənin yox. Əgər doğrudan da arada 5 yaş fərq varsa, yəni 5 yaş fərqdir. Əgər doğrudan da aramızda 5 yaş fərq varsa, bugün hansısa bir çəkilişə gəlirik, hansısa bir toyda, biz ona hörmətlə yanaşırıq. Bəzə hörmətlə yanaşmaz. Buyurun, siz əyləşin. Buyurun, mikrofonu buyurun. Əlbəttə, buyurun, birinci siz ifa eləyin. Öz qanacağını görsətməlisən də. Bu belə olmalıdır. Amma yox, əks tərəfdən sən o nəyi görəndə? Agresiya. Sən onu görəndə, sən qalırsan belə, axı, mən buna bu cür davranmıram, axı, mənim buna qəlbimdə olan hörmətim bu cür deyil. Yəqin çox istəyirsən, ona görə sənə belə təsir eləyir. Mən onu çox istəyirdim. Yəqin hələ də çox istəyirsən. Yox, istəmirəm. Mən, yəni, üzr istəyirəm. Cavanşir müəllim Allah qəlbinə rəhmət eləsin. Mənim xətrimi istəyirdi, indi istəməsin. Yəni, nətər deyərlər? Həyatdır, bu bir gün gələn, bir gün gedir, amma gərək elə eləyəsən ki, gərək hər zaman sənin haqqında yaxşı fikirlər söyləsinlər, yaxşı danışsınlar. Ya da heç danışmasınlar. Yəni, o insanın ürəyi təmiz idi, qəlbi təmiz idi, yəni bölüşürdü, nə iş görürdüsə onu deyirdi, filan işi görürəm, filan nə bilim, nə görəcəm. Onun məsələn, ürəyi açılırdı, danışırdı. Özə... Mənə də həmişə deyirdi ki, mən sənin deyir, o toydur qardaşım mahansın, o dedim, onu deməkdir.
Hər zaman dedi, halal-halal xoşunuz olsun. Oxuyurdu da toylarda, yəni musiqini götürmüşdü, oxumuşdu, halal-halal xoşu olsun. Yəni kim nə aparacaq ki? Heç kim heç nə aparmayacaq. Və bir şey də deyim, Pünhan, bax, sənət nə boyda ola bilər, bir dünya boyda sənətin ola bilər, insanlığın, adamlığın yoxdursa, sən bir köpülüyümüz heç nə deyilsən. Yəni, mənim aləmimdə bu belədir. Sən böyük sənətkar ola bilərsən. Amma sənin adamlığın, insanlığın yoxdursa, sən heç kimsən. Mənim üçün. Yəni, bu mənim fikrim. Yəni, tam da belə baltamı kökündən vurmayaq. Çünki, yox, mən bir şey demək istəyirəm. Yəni, bəyək də dediyim kimi. Mən qəbul eləmirəm. Hər kimdirsə Allah səbir edirsin. Mənim şəxsiyyətim, mənim mənliyimə kimsə toxuna bilməz. Deyirəm, ay Seymur, yaşın azdı deyirəm. Uzaqsan, ne deyəsən, elə söhbətlərdən. Yox, mən heç, valla, qarışmıram. Qarışmırsan, ən yaxşısı, ən yaxşısı elə... Nə bilim. Adicə mən bir söz dedim, Seymurla mən 7 ildir, 8 ildir dostluq eləyim. Aha. Bax, o da müğənnidir, mən də. Aha. Yəni, o da İncəsənət Universitetini tutarır, mən Asəfsiyyini alınır. Seymur, biz bir-birimizi tanıyandan, yəni Seymur da studiyaya gidib mahnı çıxartdırır, mahnı alıb, nə bilim, hər ay, nə bilim, ayda bir dənə, iki dənə mahnı çıxardım. Mən olub ki, Seymur bir ayda üç dənə mahnı çıxardım, mən heç bir ayda bir dənə mahnı çıxartmamışam. Durum, mən onun paxıllığını çəkeyim, xainlığını çəkeyim, nə bilim, nə eləyim. Bizdə elə şey olmayıb. Amma bu sənət elə bir sənətdir ki, biri biraz qabağa gedən kimi, bu sənətin özündən deyilir sürət. Biri biraz qabağa gedən kimi istəyirlər ki, ona söz atsınlar, nəsə gözdən salmaq üçün, nəsə plan dızırlar ki, buna nəsə ilişim biraz bərk gedir. Əslində ilişim... Mən əslində nətər adamam, belə qıraqdan gəzən adamam da, belə deyim də. Qıraqdan anca Seymur qıraqdan anca baxır. Ona çox təhlükəli adamsan, ha? Güdür. Çox təhlükəli adamsan. Yox, əslində... Hamı ilə yaxşı olan adam çox təhlükəli adam olur. Yox, o mənada, yəni yox da, mən hamı ilə nətər yaxşı, tanıdığım adamlarla, yəni məsafəni saxlayıram. Salam, mələkə, əleykə salam. Siyasətçisən, ha? Yəni, belə sakitdə oturmuşsan, bıraxmışsan Pünhanı qabağa danışır, Arzunu bıraxmışsan qabağa danışır, özünü sakit-sakit aparsan. Reklamımız var, reklamdan sonra qayıdırıq. Və canlı-canlı ifalar istəyəcəyik biz. Musiqiçilərimiz də hal-hazırda elə hazırlaşsınlar. Bu arada, Arzu, bu toy müğənnisi, nə bilim, yaşlı insanlar, bunların hamısını qoyaq bir qırağa. Gəl, ən yaxşısı... Sülh olsun, barışıq olsun. İnan ki, həməşə mən sülhün, gözəlliyin tərəfində olmuşam. Amma doğrudan da tamaşaçılar məni üzürlü saysan. Heç vaxt mən belə agresiv danışmamışam. And olsun Allaha. Yaraşmır. Heç mənə yaraşmır. Yaraşmır, lazım deyil. Amma sənin ruhunu incidirlər. Olmaz axı. Mənim qəlbim incidir, ruhum incidir. Eləmə, niyə eləyirsən? Axı, belə deyim də, sən... Sən şad ol, sən sevin, sən biraz dəstək ol ki, sənin böyründə səndən 20 yaş, yaşca kiçik bir oxuyam deyim, artıq öz sözünü demiş bir müğənni mi deyim, yəni sənətkar sözü ağırdır, artıq xalq tərəfindən sevilmiş bir ifaçı sənin yanında əyləşəcək, sənin yanında oxuyacaq. Sən ona dəstək ol, sən ona əlin kürəyində olsun. Amma zəng deyilir də sənə. Dayanmadan zəng eləyib. Zəng eləyib də, niyə götürmüşsən, niyə belə kin saxlayırsan? Valla, mən kinli deyiləm. İndi sözlü deyib də, indi sözlü deyib, dərhal anında başa düşüb ki, bir səhv eləmişəm. Zəng eləyib, barışmaq istəyib, səndə də var, ha? Yox, məndə yoxdur. Hətta gəlmək də istəyib, hələ gəlib səndən barışmaq da istəyib. Həqiqətən, amma əslində bilməlidirlər ki, eləmək olmaz. Çünki bugün mənim qəlbimə deyən, mənim xətrimə deyən, sabah da bir başqasının qəlbinə deyəcək. Çünki çox şans vermək olmaz bir insana. Bir insana verdin, sən ondan gördün onu, vermə. Deyirəm, mənim də 27 yaşım olub, ha. Pünhan deyir, səbirli insansı, mənim də 27 yaşım olub. Və Cavid, bağışlayan Allahdır. Mən kiməm ki, qoy onu Allah bağışlasın. Çünki o bir nəfərin qəlbinə dəydi. Sadəcə olaraq... Sındırdı mənim ürəyimi, qəlbimi. Bax, indi arzunu qoyuram bir kənara. Siz ikimiz, hər ikimiz gəncsiniz. Və çılğınlıq yaxşı bir şeydir, gənclikdə çılğınlıq. Amma müəyyən bir popülarlıq əldə edirsənsə, müəyyən bir tamaşaçım varsa, sənin o çılğınlığın, sənin o popülarlığını bir anlıq sürüb sipirib apara bilər. Ona görə bəzən bu şeylərə getmir.
Hə, baxıram, mən də sosial şəbəkələrdə qıraqdan baxıram, izləyirəm kim kim neynir, harada neynir və okey, tanınmağa bu sənə bir şərait yaradır. İnsanlar tanıyırlar, danışırlar. Amma müəyyən bir vaxtdan sonra sən görəsən ki, sənin sənətin qalıb ikinci yerdə. Onu elə bir müğənni eləsin ki, səs olmuyor. Bəli. Elə gündəmə gəlsin. Bəs mən arada şərhləri doxuyuram və Pünhanda... Deyirəm ki, həmişə çalış səbirli ol da. Bəli. Tez cavab vermə. Ümumiyyətlə çalış cavab vermə. Bir saniyə də olsa... Arada bizim öz aramızda da olur, Seymurla. Bir də görsən, heç nəyin üstündə... Bu dəqiqə bax, küsülüdür məndə. Aha. Yox, indi olur ki, bir də görsən, sözümüz səhvət gəlir. Nəsə də, bir-birimizə eləb ki, ya fikrimizi çatdıra bilmir. Ya nəsə də, olur həyatda dost arasında söz də olur, hər qalma-qal da olur, hər şey olur. Amma o mənim dostumdur, Seymur mənim qardaşımdır, bunu... Bu nə də, bugün hamı bir-birindən küsülü oturub burada. Hamı bilir, hamı... Yox, küsülü döyürük. Elə biləcəklərdir, küsülü, küsülü döyürük. Dost arasında olur. Yəni, olur da, indi adam dostundan nəyəsə görə inciyir. Axşam nəyəsə bölüşdürə bilməmiz. Yəni, belə baxın. Yox, məclisdədir. Elə onu deyirəm də, yəni nəyəsə bölüşdürə bilməmiz. Amma doğrudan da deyim ki, həqiqətən, gəlin, hər şeyi bir yana qoyaq. Bilək ki, bu dünyada biz çox qısa ömrümüz var. Kimsə kimsənin qəlbinə dəyməsin. Sən də üstünə çox da getmə. Mən sənə bir söz deyim. O sənə bir söz dedi. Sən bayaqdan burada bir 100 dənə söz demişsən. Yox, yox. Yəni, bu burada qəlbdən aş tüzəm alındı. Yox, deyir ki, o bir gün bir şey deyəcəm. O bir gün bir qız ağlayırmış, su başına gedib qız ağlayırmış. Onun rəfiqələri soruşur ki, qızım, niyə ağlayırsan, nə olub sənə? Deyir ki, filankəs xala mənə belə bir söz dedi. Deyir, nə dedi sənə? Söydü mü sənə, özür istəyirəm? Sənə dalaşdı mı? Sənə nə dedi? Deyir, yox, ma ilə ağır söz dedi ki, ay qızım, deyirlər, de görə sənə nə dedi ki, sən belə dayanmadan ağlayırsan, nə oldu sənə? Deyib, o mənə dedi ki, qara Fatmanın qızı. O mənə dedi ki, sən qara Fatmanın qızısan, üzr istəyirəm. Yəni, o deyir, duyana yana o da böyük bir sözdür. Yəni, o elə addım var, elə hərəkət var ki, o bir söz deyil. Yəni, o... O, ağır sözdür. Bəli, çalışasan, yaxşılıq eləyəsən. Ağır sözü. Ağır sözü həzm eləmək olmur, Cavid. Sənin dərdin cəmaatda olayı. Yəni, gör, bunun probleminə bax, bunun dərdinə bax. Yaxşı, bir gözəl nəvv ox ya. Bağlı gəlsin. Mən efirlərin birində dedim ki, məni efirə, verilişə, hansısa aparıcı, nəyəsə qalma-qala görə, hansısa kimsə kiməsə söz atır, nəyəsə görə gündəmə gələcək, nə qaracaq, məni çağırma. Mən Seymur bayaq dedi, mənim sənətimə görə, çünki xanəndəliyib tirmişəm, çünki mən Allah tala bu səsi verib mənə, mən də istəyirlər, toylarına dəvət deyirlər. Yəni, niyə görə mən qalma-qalından gündəmdə olum ki? İstəmirəm. Əl çəkün məndən. Mənim üçün barışdırmaq. Mən dedim, kiminsə ürəyində sözü varsa, krantı atsın, suya danışsın dərdim. Gəlin mənə ilişməsin. Ay dağlar səndə, gözüm var. Ay dərdə məndə, gözüm var. Maşallah. Ayrılsa da, ay mehebet ölüce var.
Thank you.
Thank you.
Bu arada Arzu xanım maşallah özünə məxsus oxuyur. Maşallah. Allah yolunu açıq eləsin. Bayaqdan oxuyursunuz amma bu gəncə nəsə imkan yaratmadı. Seymur niyə oxumurdun? Yo, mən özüm oxumadım. Səsim biraz yorğundur. Yorğun olanda oxumuram da nə məcburdur ki, mən orada çıxım xaric oxuyum ya nə edeyim? Səsim işləmir. Tülxan düz deyir yoxsa nə? Heç. İndi yorğundur da, yəqin. Yorğunam ona görə biraz. Ha, dəqiq. Evet. Çünki sual verirlər, yazırlar və Arzu xanıma da yazıblar, deyirlər ki... Seymur niyə oxumur? Mən orada üç dəfə dedim ki, Seymura oxu. Yox, yox, valla, yəni səsim işləmirdi ona görə. Deyir Arzu Qarabağlıya mənim fikrimi çatdırın, əgər kimsə toy müğənnisi deyibsə ona, demək o böyük sənətkardır, hər müğənni toy apara bilməz. Bəs mən bayaq dedim ki, toy oxumaq çətindir, məsuliyyətlidir. İndi prosa buna başqa cürə deyilib də, ona görə buna təsir edib. Onun üstündən keçin. O mövzu bağlandı. Onu səhət tanıyan tanıyır ki, sənlə. O mövzu bağlandı. Yəni, bugün burada son olaraq dedim mən onu. Artıq o mövzu bağlandı və artıq o insanla mənim aramda qalan bir haqqı sağlıq. Adı bir söz deyib. Bizim gözəl sənətkarımız Yusuf Mustafayev mənim həm dostumdur, həm əmimdir. Yəni, yaşı da böyükdür, sənəti də böyükdür. Çünki neçə illərdir toy oxuyur. Görürsən, insan Allah yolunda öz qonaqlarımız, üzr istəyirəm qonaqlarımızdan, tamaşaçılarımızdan burada. Allaha xatir Yusuf müəllim öz kəndlərindən məscid tikdirib. Yəni, o çox gözəl bir şeydir, yəni, suav iş görüb, öz kəndlərində o balaca məsid olub, onun yerində məsid tikdirilir. Onu qınaq obyektinə çevirdilər, sosial şəbəkələrdə ki, Yusuf müəllim bu qədər pul verdi, bu qədər 400 minlik məsid tikdirdi. Yəni, o insan onu da vurgulur ki, yəni, mən sənətimlə, yəni, mən başqa işim peşəm yoxdur. Mən ancaq gedib toy oxumuşam, yığmışam və arzum olub ki, Allah deyib, mənə can sağ versin, ömür versin. Onun bir iki xəstəlikləri olub, o xəstəlikdən keçib. Yəni, şükür Allaha, heç bir səhətində yoxdur. O da arzu edib ki, öz kəndlərində məscid tikdirib. İndi onu çəkib paylaşıblar. Yusuf müəllim də indi baxma, onları görür, kommentləri yazırlar, aşağıdan oxuyur, ona pis təsir edir. Yəni, bu insan yaxşılıq edib də. Niyə görə onu pis yerə yozurlar? Çünki insanlar fərqlidir. Nə olar ki, pis şey deyir ki, bəziləri üçün Allahın evidir də. Yox, bəziləri üçün əladır, digərləri üçün isə bu lazımsız bir şeydir. Yəni, baxır, deyir, nəyən, məscid kimə lazımdır, daşdır, var, kim gedəcək oraya məsələ üçün? Elə demirlər, deyirlər, gör bunun puluna bax, deyir, gör. Yəni, ona görə hələ şeylərə... Ədə, indi Yusuf müəllim milyar deyirdir özü üçün, amma əslində o insan toy oxuyub, onun nə milyonçu deyir ki? Biz də onun kimi toy oxuyuruq. Hər halda insan nə inirsə, özünə eləyir. Yaxşılıq eləyirsən də yaxşılıq. Bayaq Seymur dedi ki, bura söhbət eləyirlər. Yəni, insan yaxşılıq eləyir. Mən də, bax, yaxşı söz deyirəm, yaxşı bir nəsə, ürəyim təmizdə, qarşımdakı insanı özüm kimi bilirəm mən. Heç vaxt məndə paxıllıq, xainlıq,
bicdi, nə bilim, belə fırıllaq, belə işlər olmayıb. Yəni, mən o şeyləri... Var, Seymur? Ha. Mən o şeyləri heç vaxt özümdə görməmişəm deyə. Ona görə mən kimsə qabağa gedir, kimsə nəsə yaxşı iş görür. Arada qıraqdan da özümə baxaram. Deyirəm ki, mənə Allah verib də. Qıraqdan da özümə baxaram. Baxıram da qıraqdan. Deyirsən, özümə baxıram, görmü, qıraqdan da bax. Qıraqdan indi bax. Mən görürsən, məsələn, dostundur, bayaqdan oxumaq da istəmir. Niyə? Seymurun özü şəxsi fikridir. Yo, yo, valla, həqiqətən ona görə yox. Səsim işləmirdi, and olsun. Fonoqramdan işləyir səsin? Yo, indi fonoqram məcbur. İşləyirsən, yəni mahnını verək, verək mahnını. Seymur oxusun, yəni insan deyərək... Yaşdır. Düz olar da, yəni səhv hərəkət eləməz. O düzün də götürüb səhv eləyir, səhvə yozurlar, başa düşdü. Seymur Məmmədov da buyursun, öz gözəl ana mahnısını səsləndirsin. Təşəkkürümü bildirirəm sizə. Bayaqki canlı ifalar möhtəşəm idi. Əgər izləməmişsinizsə, YouTube-dan daxil olub izləyə bilərsiniz. Məşhur bir cizgi filmində Leopold deyirdir ki, dostlar, gəlin mehriban olaq. Elə sizə də arzu edirəm ki, hər zaman mehriban olasınız. Yalnız xoş günlərdə iştirak eləyəsiniz. Sonda isə Pünhandan gözəl bir ifa ilə verilişimizi yekunlaşdırırıq. Sağ olun, sağ olun.